Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Döyüş sənəti ustası tanınmış aktyor Jean-Claude Van Damme'ın oğlu ilə evlənən Suada Hacızadəyə ağır itki yüz verib. Big Az Ölkə Azı istinadən xəbər verir ki, tanınmış piyanoçunun nənəsi Hacıyeva Tamilla Ağa Hüseyin qızı dünyasını dəyişib. Allah rəhmət eləsin.